biri var idi, biri yox idi. Bir baba ilə bir nənə var idi. Bunların gözəl göyçək Fatimə adında nəvələri var idi. Günlərin bir günü baba bazara gedir və evə bir əyri buynuz qısa quyruq keçi gətirir. Ertəsi gün nənə keçini götürüb ot otlamağa çıxarır. Bütün günü keçi otlayır və yaxşı gəzib dolaşır. Evə geri qayıdanda baba qapının ağzında keçidən soruşur. Hə, gözəl keçim mənim. De görüm, nə yeyə bildin? Hara gedə bildin? Heç bir yerə getmədim. Heç nə yeyə bilmədim. Acından ölürəm. Baba nənəyə əsəbləşir. Ay, ay, ay. Nənə isə üzgün-üzgün başını aşağı salır. Növbəti gün göyçək nəvəsi keçini götürüb çıxarır ot otlamağa. Bütün günü keçi otlayır və yaxşı gəzib dolaşır. Evə geri qayıdanda baba qapının ağzında keçidən soruşur. Hə, gözəl keçim mənim. Aralara gedə bildin, nə yeyə bildin? Heç bir yerə getmədim. Heç nə yeyə bilmədim. Acından ölürəm. Baba nəvəsinə əsəbləşir. Ay, ay, nəvəsi isə çaşqın-çaşqın başını aşağı salır. Növbəti gün baba özü keçini götürüb çıxır. Bütün günü keçi otlayır və yaxşı gəzib dolaşır. Evə geri qayıdanda baba keçidən soruşur. Nə yeyə bildin? Aralara gedə bildin? Heç bir yerə getmədim. Heç nə yeyə bilmədim. Acından ölürəm. Ah, demək belə. Baba anlayır ki, keçi yalan deyirmiş. Atalar yaxşı deyir. Yalan ayaq açar, amma yeriməz. Yalanın ömrü az olur və çox istəyən azından dolar. Nağımız bu qədər, əziz dostlar. Hələlik!